Azərbaycan klublarının yeni mövsüm üçün Avrokubok macerası Avropa ile Afrikanın, Atlantik Okeanı ile Aralıq dənizinin kəsişməsində məşhur Cəbəlütariq boğazına başladı. Klublarımızdan ilk olarak mübarizəyə qoşulan Qarabağın Çempionlar Liqasının birinci təsifat mərhələsində rəqibi özü ilə heç bir halda müqayisəyə gəlməyəcək Lincoln idi. Bununla belə Qarabağ heç də asan qələbə qazanmadı. Gözlənilməz idi mi? Əslində yox. Bir neçə ilin təcrübəsi göstərir ki, Qarabağ hər ilin bu vaxtı ilk Avrokubok oyunlarına bu vəziyyətdə çıxır. Komanda futbol terminologiyası ilə desək, fiziki, funksional və psixoloji cəhətdən hazır vəziyyətdə olmur. Oyunçular hələ tətil abhavasından tam çıxmayıb. Heyətdən gedən futbolçular olduğundan yeni sistemə uyğunlaşmaq üçün zamana ehtiyac var. Üstəlik, Cəbəlütariqin rütubət dolu Afrika istisi az qala can alırdı. Süni örtük də həvəssiz Qarabağ futbolçularını bir tərəfdən həvəsdən salırdı. Qarabağın oyunçuları çox əziyyət çəkmədən, özünü yormadan Lincoln üzərində qələbə qazanmaq istəyirdi. Amma Cəbəlütariq çempionu oyunu ilə göstərdi ki, asanlıqla təslim olma fikrində deyillər. Musa Qurbanlı ilə Ramin Şeydayevin gelişindən sonra əsas heyətdə yer alan gənc Nəriman Axundzadə ilə Albaniyalı Redon Cicaya Qurban Qurbanov özünü təsdiq üçün şans vermişdi. Nəriman 11-ci dəqiqədə hesabı açmaq üçün əla imkan qazansa da şansını boşa verdi. Cicanın vaxtı isə ikinci hissədə gələcəkdi. O vaxta qədər isə Lincoln bizi həyəcanlandırmağa başladı. Bax, bu epizod Qarabağın müdafiəsi üçün xəbərdarlıq siqnalı olmalı idi. Olmadı. 25-ci dəqiqədə Qarabağın formasında son maçına çıxan və bir neçə gün sonra Rizespor'un oyuncusu olacaq Kevin Medina səhvə yol verdi. Kike Gomez əvvəlcə Medina, daha sonra Şahrutin Məhəmmədiyev ilə mübarizədən qalib ayrılaraq topu boş qapıdan keçirdi. 1-0. Bu qolun cavabını Nəriman Axundzadə verə bilərdi. Maçın ən fəallarına olan gənc oyunçunun zərbəsi qapı tərəfinə tuş gəldi. İkinci isə Qarabağ hücumdakı fəallığı bir qədər artırdı. Lincoln böyük qüvvə ilə müdafiə olduğundan bu Qarabağa çətinlik yaradırdı. Amma əvvəl-axır səviyyə fərqi sözünü dedi. 58-ci dəqiqədə Redon Cica sol ayağına düşən topu mükəmməl zərbə ilə tora qovuşdurdu. 1-1. Bundan sonra Qurban Qurbanov yeni transfer Hamidu Keitanı, həmçinin azarkeşlərin hələ ümidlərini doğrultmayan Yasin Benziyanı meydana bıraxdı. Son dəqiqələrdə Adami Diakabi də meydana çıxdı. Yanvarda alınan Cica, Benziya və Diakabinin Qarabağa gec uyğunlaşması, gözlənilən oyunu göstərməməsi azarkeşləri hələ də narahat edir və məhz bu oyunda həmin legionerlərdən ikisi gol vurdu. Cica hesabı bərabərləşdirmişsə, Benziya son saniyələrdə 94-cü dəqiqədə qələbə qolunu vurdu. 2-1. Qarabağın zaten Lincoln sətini keçəcəyi kimsə də şübhə doğurmurdu. Səfər qələbəsi ilə bu məsələ böyük ölçüdə həll olundu. Amma növbəti rəqib üçün ciddi hazırlıq tələb olunur. İlkin Fikrət Oğlu, xüsusi olaraq Sport Info saytı üçün.